Böyük Azərbaycan şairi İmadəddi Nəsiminin anadan olmasının 650 illik yübileyinə həsr olunan xalq rəssamı Arif Hüseynovun kitab qrafikası adlı fərdi sərgisi keçirilib. Bundan başqa tədbirdə Arif Hüseynov qrafika kitabının təqdimatı da baş tutub. Sərgi Mədəniyyət Nazirliyi, Azərkitab və Rəssamlar İttifaqının təşəbbüsü ilə keçirilib. Sərgidə xalq rəssamları, aktyorlar, Rəssamlıq Akademiyasının müəllim və tələbə kollektivi iştirak ediblər. Çıxış edənlər bildirib ki, kitab qrafikası qalereyası müxtəlif məzmunlu nəşrlərin estetikasına əlavə çalar qatan, təsviri sənət əsərlərinin təqdimatını və təbliğini özündə önəmli vəzifələrindən biri hesab edir. Xalq rəssamı Arif Hüseynov bildirib ki, kitab insan həyatında önəmli rol oynayır. Bu sərgi həm də kitab qrafikası sayəsində təhsil alan tələbələr üçün əhəmiyyətli olacaq. Mən də bu sərgiyə öz əsərlərimlə gəlmişəm və onu demək istərdim ki, bu qalereyada Azərbaycan kitab qrafikasının inkişafına kömək edən sərgilər olacaq. Burada nə mənzərə, nə portret, nə başqa şeylər olmayacaq. Bu kitaba aid olan bütün elementlər, ekslibrislər, başlıqlar, illüstrasiyalar, burada elə bir nizam yaratmışıq ki, biz o Azərbaycan müasir Azərbaycan qrafikasının inkişafına kömək edək.